canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır. Nar təhsil və elmə, mədəniyyət və mariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandı. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, mariflənməni təşviq eləməkdir. İnsanların mütaliyə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Əyyub Qiyas oğlu Abbasov 14 dekabr 1968-ci ildə Lənkəran şəhərində dünyaya göz açıb. Nasir tərcüməçi, dramaturq, şair 1996-cı ildən Azərbaycan Yazıçılar Birliyinin, 2019-cu ildən Azərbaycan Kinematografçılar İttifaqının üzvüdür. Əyyub Qiyas Uşaq oyuncaqları Dostum Elbrusun unudulmaz xatirəsinə Aramızda olan cüzi yaş fərqi bizi bir-birimizdən seçmirdi. Atam pal-paltar alanda cüt alar, bütün oyuncaqlarımız bir olardı. Hamı bizə əkizlər deyirdi. Gələn il məktəbə də birgə gedəcəkdik, amma... Yuxudan gec oyanmışdıq, hər ikimiz yerimizdə bir-birimizlə oynayırdıq. Az qala bütün oyuncaqlarımız yataqdaydı. Oyuncaq tapançalarımızı yanımıza gətirmişdik, yorğanın altında gizlənərək müharibə oyunu oynayırdıq. Birdən mən qumbara atırmışam kimi yanımdakı taxtalardan birini onun başına attım. Hiss elədim ki, bu onu incitdi. Amma fərqinə varmadan oyunu davam elədik. Səsə anam gəldi. Ev işiyin dağınıqlığını görüb əsəbləşdi. Yanımızdan bir şillə də vurub paltarlarımızı geyinməyi tapşırdı. Nə olmuşdusa həmin gün onunla daha çox əylənmək, daha çox vaxt keçirmək istəyirdim. Bu evdə o mənə ən doğma adam idi. Mən onu hamıdan çox istəyirdim, çünki günümüzün çox hissəsi bir yerdə keçirdi. Nəysə, paltarlarımızı geyinib aşağı indik. Anam qazın üstünə paltar yumaq üçün yekə qazanla bir su qoymuşdu qaynamağa. Yemək süfrəsi açıq idi. Süd dolu stəkanları başımıza çəkib oynamaq üçün tez-tələsik həyətə indik. Hava çox gözəl idi. Oyuncaqların bolluğundan nədən başlamağımızı bilmirdik. Və beləcə günortaya qədər başımız oynamağa qarışırdı. Kəndin mağazasına mətbəx stolu gəldiyindən məhəlləyə hay-küy düşmüşdü. Atam işdə olduğundan stol almaq üçün əmim oğlu gedirdi. Onun kənd mərkəzinə getdiyini eşidən kimi hər ikimiz onunla getmək istədiyimizi bildirdik. Anam paltarımızı dəyişməyimizi tapşırdı. Mən təkcə köynəyimi dəyişib əmi oğlumun yanına yürüdüm. Səməd isə evdə paltarını dəyişməklə məşğul idi. Əmi oğlu tələsməyimizi bildirəndə biz Səmədi gözləmədən yola düzəldik. Qaydanda isə qonşumuz Əli dayının Moskviçinin yanımızdan sürətlə ötdüyünü gördük. Ağlıma heç nə gəlmirdi. Evə çatanda hər ikimiz çaşdıq. Qonşuların çoxu həyətimizə toplaşmışdı. Səkinə xala anamı sakitləşdirmək istəyirdi. Anam isə elə hey, Səməd balam, hey deyib fəryad çəkirdi. Səməd evdə yox idi. Səmədi aparmışdılar və mən hələ bilmirdim ki, Səməd bir daha bu həyətə qayıtmayacaq. Mən öz uşaq ağlımla bunları dərk eləmirdim, amma elə bil hansısa qüvvə mənə deyirdi ki, mən bir daha bu həyətdə Səmədlə, öz doğma əziz qardaşımla oynamayacağım, səsimiz bu həyətdən eşidilməyəcək. Həyətdə qonşuların pıçıltısından və anamın şivən səsindən başqa bir səs eşidilmirdi. Mən ayaqlarımın ucunda anama yaxınlaşıb, başımı onun dizi üstə qoydum və hönkürməyə başladım. İçimi çəkə-çəkə Səmədi xəbər aldım. Anam mənim başımı sinəsinə sıxıb için-için ağladı. Hamı ağlayırdı. Həyətimizə çökən bu ağlaşma səsi hələ uzun müddət buralardan çəkilməyəcəkdi. Axşamüstü səssiz-səmirsiz həyətə girən təcili yardım maşını və onun arxasınca gələn maşınlarda qardaşım Səməd, atam və qohumlar gəldilər.
Səmədi maşından düşürəndə anamın fəryadının səsi hələ də qulaqlarımdadır. Və yəqin ki, o səsi mən heç vaxt unutmayacağım. Atam bir günün içində sanki qocalmışdı. Anamı heç nə ilə sakitləşdirə bilmirdilər. Səmədi eyvanda yerdə uzatmışdılar. Gözləri yarı yumuluydu, bədəninin göbəkdən aşağı hər yeri sarıqlıydı. Amma onun səsi belə çıxmır, ağır-ağır aldığı nəfəs onun körpə, məsum, günahsız çöhrəsinə ilahi bir görkəm verirdi. Mən neynəmək lazım olduğunu bilmirdim və hələ də başa düşməmişdim ki, Səmədə, mənim evdə xoşbəxt, qayğısız qoyub getdiyim Səmədə nə olmuşdu? Sonradan bildim ki, o, corablarını geyinməkdən ötəri anamın paltar yumaqdan yana qaynatdığı su qazanının üstündə oturarkən, qazanın qapağı sürüşmüş və mətbəxt də və bədbəxt də balaca canı ilə qazana düşüb yanmışdı. Amma ona baxırdı. Deyəsən, həkimlər demişdilər ki, onu evə aparmaq lazımdır. Ağrılarını kəsmək üçün iynə vurmuşdular ona. Səmər gözümüzün qabağındaca qısaca ömrünün son anlarını yaşayırdı. Mən buna inanmırdım. Mən buna heç vaxt inanmayacaqdım. Eyvana toplaşanlar aram-aram eyvandan enirdilər. Yuxarıda atam, anam, mən, qardaşlarım, bir də lap yaxın adamlar qaldılar. Hamı ağlayırdı, amma heç kəsin səsi çıxmırdı. Araya çökən sakitlik hamımızı üzürdü. Səməd gözlərini açanda içini çəkənlərin hamısı sustu. Təkcə mən özümü saxlaya bilməyib hönkürdüm. O mənim səsimi eşidib adamların arasından məni axtarıb tapdı və üzümə baxıb gülümsündü. Hansı qüvvə iləsə, həmişəki ağrısız səsi ilə dilləndi. Niyə ağlayırsan, hə? Kişi ol, ölürəm. Anam ağladı. Hamı yenidən ağlamağa başladı. Səməd heç kəsə fikir vermədən mənimlə danışmağa davam elədi. Qaqaş, mənim velosipedimə heç kəsi qoymazsan dəysin. İstəsən, özün sürərsən. Mən gələndə yenə də oynayarıq, dedi. Qaqaş, ağlama. Bu onun son sözləri oldu. Bu sözdən sonra onun səsi və xatirəsi asta-asta evdən, eşikdən çəkildi. Səməd ömrünün son gününü beləcə yaşadı. Onun gülüşləri də, ayağının izləri də, qoxusu da asta-asta həyət bacadan çəkildi. Səməd öldü. Səməd hamıdan çox mənim yaddaşımda, mənim xatirimdə qaldı. Səhərsi gün onu dəfn elədilər. Atam onun bütün oyuncaqlarını, paltarlarını yanında dəfn elədi. Oyuncaqlarının bir neçəsini isə məzarının üstünə qoydular. Mən Səmədsiz yaşaya bilmirdim. Demək olar ki, hər gün evdən çıxıb yaxınlıqdakı qəbristanlığa gəlir, Səmədin balaca, kimsəsiz qəbrinə sığınıb ağlayırdım. Qəbirdən Səmədin qoxusu gəlirdi. Mən sanki Səmədlə oynayırdım kimi onunla danışır, vaxtımı keçirirdim. Məni axtaranda çox vaxt Səmədin məzarının yanında yatmış tapardılar. Hamı deyirdi ki, mən dəli olacağım. Amma mən dəli olmadım. Qış təzəcə qurtarmışdı. O gün yenə özümü gözdən yayındırıb qəbristanlığa vermişdim. Qəbristanlığın altındakı gölün yanından keçəndə gözlərimə inanmadım. Səməd sahildə durub məni səsləyirdi. Mən sevindiyimdən neyniyəcəyimi bilmədim və bütün qüvvəmi toplayıb ona doğru qaçdım. Üzə aşağı qaçarkən müvazinətimi itirib yıxıldım və sahilə dək aşdım. Gözlərimi açanda hava qaralmışdı. Atam başımı dizi üstə qoyub yanağından süzülən yaşı silirdi. Mən ona baxıb bir qədər ürəkləndim. Başımı qaldırıb ətrafa baxdım. Sakitlik idi. Məndən bir qədər aralıda Səmədin məzarı üstə qoyulan oyuncaq maşın tozun torpağın içində aşaraq qalmışdı. Mən qalxıb maşını götürdüm və atamın yanında oturdum. Atam əlini çiynimə qoydu. Mən ona baxmadan dedim. Mən gələndə Səməd burada oynayırdı. Atam heç nə demədi. Qalxıb evə getdik. Yolda atam pıçıltıyla dedi. Murad, bala, bir də qəbristanlığa gəlmə. Eşidirsən, gəlmə. Mən ona heç nə demədim. Biz evə çatdıq. Anam mənə heç nə demədən üst başını dəyişdi. Mən Səmədin oyuncaq maşınını yuyub təmizlədim və evə qaldırıb öz yatağımın yanında qoydum.
Və beləcə, hər gün yenidən Səmədlə, onun yeganə xatirəsi ilə təmasda oldum. O vaxtdan uzun illər ötür. İndi mənim də evimdə balaca bir Səməd böyüyür. Balaca Səməd mənim uşaqlıq yaddaşımda qırılıb qalan xatirələrimin təzə cücərtiləridir. Oğlum Səməd ağlı kəsdikcə evdəki köhnə oyuncaq maşınla oynayır, onun səsini eşitdikcə xatirəyə dönən Səmədimin son gününü xatırlayıram. Kəndimizin qəbristanlığında balaca bir məzar var. Yanında isə uşaq oyuncaqları dəfn edilmiş başqa bir qəbir sükuta qərq olub. Əsərin sonu. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliğinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq eləməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayıb. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlanır.